Salam Azərbaycan xalqım. Sizə müraciətim oğlumla özümə görədir. Mənim ayaqlarımda çox şişkinliyi var. Bu isə uşağımın tip 1 rəy kağızıdır. Zərfən klinikasından gətirmişəm. Bu isə mənim elə bil analizimin kağızlarıdır. Elə bil burada başı çıxan yoxdur. Bizim kətdə elə bil həkimlərin başı çıxmır ki, bu ayaqlarımda şiş nədəndir, böyrəkdəndir, nədəndir, heç bilmirlər. Bu mənim aparatımın kağızıdır. Bu isə mənim analizimin kağızıdır. Analizimin kağızıdır. Hamısından qeyd olunub çıxmışam. Bu isə mənim ürək kardiogramımdır. Hamısını elətdirmişəm. Hamısını olunub. Amma ki, heç bir həkim mənə diaqnoz qoya bilmir ki, məndə nə xəstəlikdir ki, mənim ayaqlarım, məsələn, bərbədənim bu cürlə şişir. Sizə müraciətim özümlə uşağıma görədir. Kağızda da göstərdim, öz kağızlarımı da sizə göstərdim. Uşağın birey kağızını da sizə göstərdim. Bu uşağın da parmalıyam, elə bir açıqsını çıxardır, çox dumanını görür gözləri. Açıqıyı taxanda da dumanını görür, yəqin ki, açıqısının vaxtı qutarıb ona görədir. İndi aparmalıyam ki, yenidən bir açıqı yazdıram, müalicəsini elətdirəm. Maddi imkanı məl vermir ki, mən gedəm. Mən cənab prezidentdən, onun xanımından, imkanı şəxslərdən, qardaşlardan, bacılardan, yaxında, uzaqda olanlardan xahiş edirəm. Mənim uşağımla, mənim özümə köməli gələsinlər. Arada ürəyim tutur, çox pis vəziyyətdə təzir elə bil oynayır, məndə kəx aşağı, kəx yuxarı olur. Bilmirəm nədəndir. Burada öz kəndimizdə getdim, həkimə getdim. O həkim göndər onun üstünə, o həkim göndər onun üstünə. Heç bilmirsən ki, hansı həkimə qulaq asasan, hansı həkimə gedəsən. Axırı getdim, çıxdım Səlyana. Səlyana elə bir həkim müalicə yazır mənə. Müalicənin yarısını elətdirə ala bildim, amma yarısını ala bilmədim. İmkanı məl vermədi olar almağa. Çox elə bir ağrıyıram, dəhşət dərəcəsində ayaqlarımda şiş var, barmağı belə batırqla ayağıma, məsələn, barmaq girir ayağa, şişkinliyi çox-çox bilinir. Bu uşaqdır, aparmaq istəyirəm, ancaq ki, apara bilmirəm, heç cür. Desəm, Allahqa inanmayacaqsınız ki, yəni ki, elə bir dərəcədəyəm ki, Allahqa gəlib baxsınız evə, işiqə, kirayədə qallam, onu demək, kirayədə qallam. İmkanlı şəxslərdən istəyirəm ki, mənə kömək eləsinlər, mənim gözüm cəhəsi. Çox istəyir gözüm cəhəməyinə, çox istəyir. Mənə deyirlər ki, gözü təmbəldir, hökmən aparis olunmalıdır. Sağ göz elə bir təmbəldir, hökmən aparis olunmalıdır. Amma aparisi mən neyin ələtdirəm, mən kimi, kasıb insan mən. Mən də vətənim üçün böyümək istəyir. Mən pensiya almalıyam, alamıram. Deyirlər ki, 18 yaşında düşəcək. 18 yaşında onda əskəriyə gedəndə düşəcək. Bu uşaq elə bir pensiya alınmalıdır. Kağızında hamısı yazılıb pensiya. Mənə dedilər ki, həkimdir ki, 18 yaşında pensiya düşmür. Bu uşaq deyir ki, indi düşmür pensiya. 18 yaşında düşəcək pensiya. Mən də deyirəm ki, 18 yaşında pensiya, bu əskəriyə gedəndə düşəcək pensiya. Bu nətər olur? Bu indi düşmür, 18 yaşında düşür. Bu faktor bu pensiyalı uşaqdır. Mən dedirəm ki, bu uşaq da aradır ki, aynadır, pensiya ala bilsəydi, özüm hər ay müalicəmə, məsələn, öz pensiyamla apara bilərdim. O da heç cür ala bilmirəm. Heç cür, imkan yoxdur ki. İmkanı şəhətlərdən istəyirəm ki, məhkəmə. Bu uşaq oturur, deyirəm ki, mən həkimə nə vaxt aparacaqsam, mama. Mənə deyirəm ki, oğlum darıxmayla, inşallah aparacam, darıxmayla. Çox istəyərəm ki, aparis, məsələn, olsun gözü ki, bəlkəm təmbəl gözü ayılar, açqıdan canı qutarar bu uşağın. Görək inşallah nətər olar imkanı şəxslərdən. İmkanlı daylardan, imkanlı biblərdən, xalalardan, daylardan, imkanlı daylardan kömək istəyirəm ki, mənə kömək eləsinlər gözüm cəhəz. Deyirəm, bala darıxmayla, Allahın köməliyinə köməlik olunar, sən də gözün cəhələr. Quran haqqı desəm, inanmayacaqsınız. Neçə gündür bu uşaqların elə bir şeyləri yoxdur ki, məsələn, dolaşığımız yoxdur neçə gündür. Nə bilim? Qardaşım ama köməkdə. Uşaq da oturur gecə gündüz, elə ki, təziyim ki, aşağı düşür, gedir, məsələn, uzanmıram ki, biraz özümə gəlim, gəlir, mama, sənə nə olub, deyirəm ki, heçsən, bala, yaxşı olacam, darıxmayın. Qardaşım ama köməkdə.
10 ildir bu evdə kirayə qalıram. Rəhmətli qaynənəmlə anam var idi. Yəz əl tuturdular mənə. Çox belə körlük çəkmirdim. İkisi də rəhmətə gedir. Özüm yetim qızam. Heç qəsim yoxdur. Ona görə də ki, nə bilim, dalmışıq belə. Qardaşımın anama kömək edirəm də.